Salam, hər vaxtınız xeyir. Kanal Onus İnternet Televiziyasının dəyərli izləyiciləri, sizin hər birinizi Cavid Cabbarlının təqdimatında sizin tribuna verilişində xoş gördük. Qonaqlarımız Xalq Partiyasının sədri Pənah Hüseyn, Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev. Hər birinizi salamlayırıq, təşəkkür edirik ki, gəldiniz. Mövzumuz isə Azərbaycan Respublikasının anayasasına edilən əlavə və dəyişikliklərə çağrılan məsələlərin müzakirəsidir. İlk sualımı Pənah bəy sizə vermək istəyirəm. Bildiyimiz kimi referendum ümumi xalqın səs verməsidir və bu məsələlərə anayasaya olunan dəyişikliklər məhz ümumi kütlənin səs verməsi ilə keçirilir. Və bunu hesab edirəm ki, ümumi səs verməyə çıxarılan mövzular əvvəlcə xalqın müzakirəsindən, ictimaiyyətin müzakirəsindən çıxarılmalıdır. Sizcə çıxarılmalıdır mı və yox, ümumiyyətlə çıxarıldı mı müzakirə? Valla ən əvvəldə ondan başlayaq ki, ölkədə azad, ədalətli seçkinin öz üçün ifadə edilməsi üçün şərait yoxdur. Ona görə də sözün həqiqi mənasında bir demokratik səs vermədən, referendumdan danışmaq da mümkün deyil. İkincisi, konkret formal tərəflərə gəlsək. Bu konstitusiyaya dəyişikliklərin altında onun müəllifi kimi ölkə prezidenti İlham Əliyev qoyub. Amma bu vaxta qədər hələ həmin dəyişiklikləri irəli sürən şəxs olaraq, müəllif olaraq nə üçün bu dəyişikliklərin irəli sürüldüyü, orada irəli sürülən dəyişikliklərin mənası, təyinatı, zərurəti barədə nə birbaşa konkret bu məsələyə həsr olunmuş bir çıxış olub, yazı olub, nə də ölkədə keçirilən müxtəlif rəsmi tədbirlərdə və çıxışlarda da mən hər halda bir dəfə də olsun bu konstitusiya dəyişikliklərin referendumun müəllifinin bir dəfə də olsun hər hansı bir şərhini və kommentariyasını eşitməmişəm. Bu, çox böyük bir əskiklikdir. Çünki yalnız bir sıra sualların cavabı konkret təkrar edirəm, bu dəyişikliklərin altına imza qoymuş şəxs tərəfindən verilə bilər. Məsələn, 90-cı illərdə konstitusiyaya qəbul edilərkən, elə indiki iqtidar da o dövrdə hakimiyyətdədir. Heydər Əliyevin dəfələrlə Konstitusiya Komissiyasının iclaslarındakı çıxışlarını xatırlasaq, görərik ki, o dövrdə fərqli bir münasibət idi. Bunun bir əlaməti odur ki, hər halda ya bu dəyişikliklərin əsaslandırılması üçün bir ciddi bir ideoloji hansısa və yaxud siyasi və yaxud hüquqi argumentlər zəifdir və yaxud da elə şeylər var ki, onların açıq müzakirəsindən çəkinilir o cümlədən bu səviyyədə. İkincisi, bu yayda irəl sürüldü, bilirsiniz ki, bu dövrdə indi Azərbaycanda parlamentdən danışmaq da böyük şərtliklə mümkündür. Amma hər halda, formal da olsa, bu əgər parlamentin sesiyaları dövründə olsaydı, o vaxt müəyyən münasibətlər bildirilərdi. Baxmayaraq ki, indi biz sadəlik adamlar deyirik, bildik ki, bu Milli Məclis kimlər tərəfindən necə formalaşdırılıb, təyin olunub və s. Orada da burada ən azı bir məthiyə və tərif xarakterli çıxışlar olardı, belə deyək ki, bu da həyata keçirilməndir. Yeri gəlmişkən, məsələn, deyək ki, bu Venesiya Komissiyasının iclaslarından biri də bunun parlament müzakirəsindən keçirilməməsidir. Üçüncüsü, indiki dövrdə ən ciddi müzakirə vasitəsi, ictimai müzakirə vasitəsi televiziyalardır və qanunda da bir nəzərdə tuturdu dinləmələrin, debatların keçirilməsi, bunun üçün təşviqat qruplarının qeydə alınması və s. Yeganə bir səhvələməmsə Müsavat Partiyası belə bir cəhdə bulundu. Respublika təşviqat qrupunun yardımlaması olaraq qeydə alınmadı. Sonra da hətta Yeni Azərbaycan Partiyasının özü də bu debat hüququndan imtina edilər və hər halda konkret olaraq hansısa bir ciddi, ixtisaslı bir müzakirəni mən müşahidə eləmədim. Hətta dövlət televiziyasında tərif xarakterli, müdafiə xarakterli də olsa. Ölkədə müəyyən konstitusiya hüququ üzrə mütəxəssislər var. Pis, yaxşı və iqtidarın da mövqeyini müdafiələr. Hətta onların da iştirakı ilə bir dəyərli masalar və s. tipli sistemli biz bir təbliğat görmədik. Və nəhayət, ümumiyyətlə, bu bir sıra, əgər təşkilat qrupu qeydə alınsaydı və yaxud başqa imkanlar yaradılsaydı, bəlkə də müəyyən addımlar atmaq olardı. Yeganə Azərbaycan siyasi müxalifətini bilirsiniz ki, 3 mitingi keçirildi. Və bu üç mitingdə də indi iştirak edən şəxslər, çıxış edənlər öz fikirlərini bildirdilər və bir mənalı şəkildə hər halda həmin mitinglərin iştirakçıları tərəfindən ifadə olundu ki, bu indiki mövcud konstitusiyanın ruhuna və hərfinə uyğun deyilən müzakirələr deyil və öz dəlillərini, argumentlərini hər halda irəli sürdülər. Təkrar edirəm, bunların elə ümumi şəkildə deyək ki, bu hansısa bir sifarişdir və yaxud konstitusiyaya görə ziddir və s. kimi ümumi ifadələri biz kənara qoysaq, bu argumentlərin də əleyhinə hansısa bir
məsələ demək, hətta iqtidar tərəfindən təkrar edilən bir əsrlənir. Bunu göstərir ki, bu dəyişikliklərin konsepsiyası yoxdur. Və bu hansısa bir dar məhdud kimlərsə tərəfindən hansı məqsədləsə hələlik hazırlanıb və prezidentə qol çəkdirilib və buraxılıbdır da və onu göstərir ki, təkrar edirəm. İndiki hakimiyyət getdiysə bu qapalılığa gedir onsuz da hər hansı bir açıqlıq, şəffaflıq, müzakirələr, ay fikir müxtəlifliyi, ayrı-ayrı deyək ki, rəylərin nəzərə alınması və s. kimi məsələləri artıq qapıları bir-bir bağlanır və sonuncu akt da bu sizin dediyiniz referendumun bu şəkildə qoyulmasından ibarət. Yekun vururam, yəni normal ictimai müzakirələrin keçilməməsi ciddi bunun hətta mənafiyinə uyğun argumentlərin əsaslandırılmaması, izah olunmaması bir şey göstərir ki, əvvəla ictimaiyyət sıfırdır bu iqtidar üçün. İkincisi, demək, bu dəyişikliklərin həqiqi səbəblərini açıb göstərməkdən çəkinirlər. Ona görə də ümumiyyətlə müzakirəni çalışırlar ki, elə belə, belə deyək də, biz belə basa-basa salıb bu məsələni bir təhər keçsinlər. Sözün doğrusu, bir çox məsələləri şəxsən mənim üçün məntiqi baxımdan da aydın deyil. Və bunu göstərir ki, indiki iqtidar hətta avtoritar rejim məntiqini də getdikdən itirməkdədir. Buyurun. Haç bəy, referendum həm də ictimai inkişafı əsaslanmalıdır. Sizcə referenduma çıxarılan məsələlər ictimai zərurəti var idi ki, bilən bu məsələlər ki, orada əlavə və dəyişikliklər olacaq, bu məsələlərin ictimai zərurəti var idi mi? Məsələn, bir variant deyirlər ki, hal-hazırda güvaçı idarə etmədə müəyyən təkimləşmə aparmalılar, daha çevik idarə etmə üsuluna qədəm qoymaq istəyirlər. Biz ölkədə vəziyyət çox gərgin bir vəziyyət yaranıbdır. Yəni, ölkə prezidentinin sərəncamları həmişə sapataj olunur. Yəni, verilən tövsiyələr, verilən qərarlar icra olunmur. Məsələn, bir tərəfdən bunu izah edirlər ki, hər halda ölkədə vitse prezidentliyi statusu yaransa, bu məsələlərdə belə deyək, daha çevik, daha normal qərarların icra olunması təmin olunacaqdır. Mən bunu belə düşünmürəm, ona görə ki, düşünmürəm ki, əgər təbii bizim partiyamız referendum hə deyibdir, qərar var, o qərardan mən kənara çıxan varım, o da nəyə görə biz hə demişik? Şəxsən mənim özümün şəxsi, 3 dəfə prezident namizəd olmuş bir şəxs kimi, şəxsi marağım var ki, mən vitse prezident olam, millətimə xidmət edəyəm. Niyə? İndiki bu kartoşka ilə soğanı tanımayan nazirlərdən fərqli olaraq bizim hakimiyyətimiz devrində biz çox böyük işlər gördük. Məsələn, mənim baş nazirim oturub burada, Tanah bəy burada olur, bunu subut eləyə bilərik, faqlarımız var, deyə bilərik. Amma bugün Azərbaycanda elə bir vəziyyət yaranıbdır ki, ölkə prezidenti təhlənmək ərəfəsindədir. Bax, əsas bütün o aparılan müzakirələr gəlir orada dayanır. Məsələn, açığı deyim ki, yerdən duran nazir, nazirlər kabineti, o qocalar gibi, prezidentə hər dəqiqə zərbə vurur. Məsələn, heç bir qərar düzgün vaxtında icra olunmur. Heç bir tapşırıq vaxtında icra olunmur. Belə olduğu halda prezident nə eləməlidir? Prezident istər-istəməz səlahiyyəti var, özünə daha da əlavə səlahiyyətlər götürməlidir. Mən dəfələrlə təkrar eləmişəm ki, əgər bu referendumdan sonra bu belə deyək vitse prezidentlik statusu yaranandan sonra orada yenə bu rüşvətxor məmurların içindən seçilib qoyacaqsa bunun heç bir mənası yoxdur. İstəsən gündə 10 dəfə referendum keçir, 10 dəfə də vitse prezidentlərin sayını artır, bunun xeyri yoxdur. Yaxşı, nə maniyyə üsulu var? Əgər Artur Rəssadə gəlib təzdəndən vitse prezident olacaqsa, bunun axı Azərbaycan dilini bilmir. Bu adam bu günə qədər Azərbaycanın iqtisadiyyatının inkişaf etdirilməsi üçün bir rayona çıxıb mı? Çıxmıyordu. Və yaxud da ki, digər bu gün xalqı narahat eləyən, prezidenti qınaq obyektinə hədəfinə gətirən sahələr. Məsələn, kənd təsərrüfatı. Kənd təsərrüfatı başdan əgər danışdığı nazirin hamısı yalandı, başdan əgər prezidenti xəyanətdi. Ondan sonra onun dediyinin içində bir dənə əsas yoxdur. Bugün əgər kətçi, üzüm hələ yeni başlanıb yığılır. Üzüm 2 manata alırsa, hələ yeni başlayıb, hələ təzə-təzə yığılır. Kartoşka 90 qəpik çəkir, qışdan içi olacaqdır. Bundan ötəri o vitse prezidentlik postunu yaradıb, yenidən orada Heydər Əsədovlar oturacaqsa, yenidən belə deyək, pensiyonerin klinikasını 6 ay cibində saxlayan nazirə, 6 aydan sonra qayıdıb verən nazirlər orada olacaqsa, o islahatların heç bir təməli yoxdur. Bir sənətəli islahat aparılanda birinci
kadrdan başlamaq lazımdır. Hər şey kadr həll eləyir. Siz hesab edirsiniz ki, bu referendum prezidentə qarşı olan xəyanətin qarşısını alacaq? Mən belə düşünürəm. Allah eləsin belə olsun. Biz nə tərdir? Bu millət yazıqdır. Biz də millətin evladlarıyıq. Biz nə tərdir? Həyatda heç bir şey əbədi deyil. Biz istəyirik ki, Azərbaycanda normal, demokratik, hüquqi bir dövlətin bugün nə tər ki, qoyulubdur, o bünövrəsi davam eləsin. Biz hər şeyə də qara deyə bilmərik. Amma nə eləmək olar ki, prezidentin ətrafının hamısı ona xəyanət edir? Üzünə gülür, onun tapşırıqları heç birini yerinə yetirmirlər. Ona görə də ölkə bugünə düşdü. Məsələn, gedirlər, elə bir rəqəm deyirlər ki, o rəqəmi dünya, məsələn, bancı götürür, təzədən təhlil edir ki, kənd təsərrüfatında qəti bu inkişaf olmuşdur. Məsələn, taxılın qiymətinin qaldırılması, onun qiymətini. Avropada, dünya bazarında taxılın qiyməti 30% aşağı düşür. Cənab prezident keçən il subsidiyalara əlavə dəyər vergisindən taxılı azad edir. Amma bugün taxılın qiyməti qalxır və çörək qalxır. Axı 170 manat pensiya alan və yaxud da 200 manat müəllim gedib və yaxud da ki, həkimi alan adam o gedib 2 dənə çörək alanda buna güc düşür axı. Bu baxımdan mən dediyim odur ki, bu referendum olsun, yaxşıdır, biz də hə demişik, gedəcəyik də iştirak edəcəyik. Allah eləsin, bundan sonra o vitse prezidentlər millətin içindən çıxan ləyaqətli insanlar olsun. Bu rüşvət xorlar, bu məmur, bu korrupsiyonerlər, bu ölkənin sərvətini talan eləyib aparıb, belə deyək də, Londonda özünə ev alıb, Ziya Məmmədov bu 30 milyonu hardan aldı? Aparıb Londonda ev alıb. Və yaxud digərləri, pusatca hotellər tikirlər, tikiblərdə. Bugün ölkəni talan eləyib aparıb qorub. Bugün ölkə Azərbaycan 5 milyard dollara həsrət qalıb ki, xarici yenilxalq baxlar buna versin. Bu baxımdan deyirəm ki, Allah eləsin, bu vitse prezidentlər normal adamlar olsun, prezidentə sadəqətli olsun. Biz sən nətərdir, yadınızda qalsın, biz də hakimiyyətdə olmuşuq. Xalqa, dövlətə sədaqətli olmayan insan və prezidentə sədaqətli olmayan insan heç vaxt o qərarlar icra olmayacaqdır. Bu bir mənalı şəkildə belədir. Amma bugün prezidentin ətrafında olanlar yanına girəndə kostyumların düymələrini bağlayırlar. Elə ki, o prezident aparatının, prezidentin qapısı biraz aralıdır, bizdən de o vaxtı nazir işləyəndə görmüşük. Oradan elə çıxan kimi, elə orada ağızlarına gələn təqlidici fikirlər səsləndirlər. Dəfələrlə bunu görmüşük. Bədbaxtçılıq odur ki, bugün. Bədbaxtçılıq odur ki, Azərbaycanda bugünkü məmur təbəqəsi narazılıq eləyir. Yaxşı, qoy sadə vətəndaş narazılıq eləsin, qoy 200 manat maaşlara narazılıq eləsin. Amma bugün hökumətin üzvləri gedirsən, bunu mən gizlətmirəm və cənab prezidentə də bunu mən çatdırmağa borçluyam. Gedirsən yanlarına, nazirlər əllərini bax belə uzadır, bax başın üstə prezidentin şəkli var, deyir hamısını eləyən odur. Və yaxşı, siz niyə bu kabinetdə oturursunuz? Prezident ne eləməlidir? Tək bir adamdır. Bu baxımdan mən deyirəm ki, bu referendumdan sonra vitse prezidentlik postları təsis olunanda orada ləyaqətli qoy bir nəfər müxalifətdən olsun. Bir nəfər başqa bir regionun nümayəndəsi olsun. Qərb Azərbaycanının bir dənə nümayəndəsi Hafiz Hacıyev olsun. 3 dəfə prezidentliyə namizədəm. Özü də sədaqətliyimi də yaxşı bilirlər. Özü də bilirlər ki, bu millətə, prezidentə nə qədər belə də sadiq bir insanım. Gələk elə o milyardlar olanlar aparsın, versin orada olsun. Ondan sonra bu referendumda əhəmiyyətini itirəcəklər. Mən düşünürəm ki, referendum olmalıdır. Hər halda islahatlar getməlidir. İslahatlara başlamaqdan ötəri prezidentə səlahiyyətlər indi verilir. Amma prezidentdən mənim xahişim odur ki, ətrafındakı qocalar evində və yaxud da ki, o yanındakı gündə 10 dəfə yalan danışanlardan oraya qoysa, bu referendum əhəmiyyəti sıfıra yenəcəkdir. Bax, mənim arzum bu olardı ki, orada ləyaqətli insanlar var. Fənafə, siz necə düşünürsünüz? Yəni, burada mən... Həqiqətən, referendum keçməksin bu prezidentin xəyanət olunan bir bəsəlmədir. Ölkədəki vəziyyət üçün bu məmurların məsuliyyəti bir başqa məsələdir. Amma birbaşa bu bütün negativlər üçün birbaşa məsuliyyət artıq... 13 ildir prezident olan İlham Əliyev üzərindən düşür. Yəni, mən bir qədər fərqli düşünürəm. Bu, Azərbaycanda hazırda məmur oliqarx sistemi ki, vardı. Məncə, bu artıq mövcud deyil. Çünki məmur oliqarx qalmayıb. Ümumiyyətlə, oliqarx da qalmayıb. Bu, hər bir, belə bir ifadə var ki, inqilablar öz bağlılarını yer, amma bu, avtoritar rejimdə bunun məntiqi inkişafı odur ki, öz o içərisindəki adamları yeyir. Yolub, didib, hamısın, bəziləri qaçıb, bəziləri səslərin kəsib oturublar. Və mən bu məmurların gözlərində, ən yüksək vəzifəli məmurların gözlərində, yəni bu televiziyada filan da hərdən göstərirlər onları, çox dəhşət görürəm, qorxu görürəm. Və bu qorxu yalnız onların etdikləri əməllərə görə cavab vermələrindən üzəri gəlmir. Çünki bu arada bir çoxları bilirsiniz, əlbəttə ki, korrupsiyonel və s. olmaq bir tərəfə təcrübəli adamlardır, savadları var. Ölkədəki vəziyyəti və real vəziyyəti faktoloji olaraq
konkret məlumatlarla onların daha yaxşı bilirlər. Ölkənin hansı vəziyyətdə düşüb və ölkə hara gedir, ölkəni nə gözləyir. Ona görə açıq aydın mən onu biz artıq belə hiss edib görünməkdədir ki, məlumatlar gəlir məsələn, indi burada deyilir bu məlumatlar heynə. Çoxu artıq gediblər bu zapoya, içirlər və sonra deyək ki, həqiqətən də mən razıyam o fikirdən ki, yanlarında yaxınları falanlar olunur. Məsələn, bələcə ölkədə məlumatlar gəlib çatır. Əllərin tuturlar ki, bu bizi demək aparır fəlakətə və vəziyyət yaxşı olmayacaq. Belə axır. Yəni, belə bir vəziyyətdir. Yəni, bunu rezümə eləsək, bu referendumun mahiyyəti ondan ibarətdir ki, o məşhur bir inqilablar, nüfuzlu inqilablar nəzəriyyəsizlərindən birinin dediyi kimi, Leninə məxsus ifadədir bu. Ki, artıq hakimiyyət əvvəlki qaydanı idarə edə bilmir. İndi o vəziyyət geçib ki, kütlələr də əvvəlki qaydanı yaşamaq istəmirlər. Hə, o üçüncü şərt ki, kütlələrin siyasi fəallığı o həddə gəlib çatır ki, artıq sarsıntılar, partlayışlar labid olur. O şərt hələ ortada yoxdur. Amma onun o zəhmin, onun o necə deyərlər, eyni zamanda həm də fəlakətli bir demək o səsin hiss olunur və bu, məncə bu dəyişikliklərin bir səbəbi də odur. Olduqca yanlış yola gedirdi. Yəni, bu vəziyyətdən çıxmaq üçün nələr lazım idi? Bu, irəli sürülürdü. Deyilirdi ki, parlamentin hüquqları genişləndirilməlidir. İndi bu parlament formal da olsa, hər halda hüququ bunun bir bazası yaradılmalıdır. Əvəzində nə olur bu referendumla? Parlamenti buraxılma hüququ prezidentə verilir. Üstəlik, parlamentdə, mən dəyişikliklərə baxırıq, yazılır məsələn, deyək ki, deputatı etik davranış qaydalarını pozduğuna görə deputat mandatından məhrum oluna bilər. Yəni, bu etik davranış qaydaları elə bir sözdür ki, istənilən bir hərəkəti orada tənqidi, qışqırığı və ya Taleyevxanın üzərində olub, istənilən deputatı artıq demək, oradan çıxarmaq mümkündür və bu belə bir vəziyyət gəlir. Deyilir ki, məhkəmələr müstəqil olsun. Məhkəmələr formal da olsa, deyək ki, onların təyinatı zamanı bu parlamentin müəyyən müzakirələr və s. vardır. Artıq, deməli, məhkəmələrin təyinatı birbaşa, bir mənalı şəkildə icra hakimiyyətinin əlində cəmləşdirilir. Deyilirdi ki, icra hakimiyyətinin səlahiyyətləri azaldılmalıdır. Bu, digər hakimiyyət qollarına verilməlidir. Əksinə, demək, bu super bizdə bir prezident hakimiyyəti, demək, mövcud idi. İndi faktiki olaraq artıq bir, demək, hətta dünyanın bir çox ölkələrindəki krallarda olmayan və yaxud hansısa bir diktatorlarda olmayan səlahiyyətlər də verilir bu indiki dəyişikliklərin. O baxımdan da, yəni bunun tam əksinə gedirdi. Bu dəyişikliklər, bir daha təkrar edirəm, hətta iqtidarın özünün daxilindəki, son dövrdə bir çox çıxışları bizdən parlamentdə göstərmək olar və yaxud mətbuatda göstərmək olar ki, iqtidar yönlü bir sıra şəxslər də deyək qarşıb idarəçilik sistemini tələb edirdilər ki, parlament qarşısında hesabladı, hökumət yaransın və s. və elə ağır. Yəni, təkcə müxalifət yox, siyasi müxalifət yox, təkrar edirəm. Yəni, birdən-birə 180 dərəcə bütün gözləntilərin əleyhinə olan bir mürtəci bu tipli dəyişikliklər oldu. Ümumi şəkildə deyilir ki, bu güya hansısa, demək, ölkədə dünyanın keçdiyi vəziyyətlə bağlıdır, təhlükəsizlik məsələlərlə bağlıdır. Necə, nə cür bunu deyib əsaslandıran yoxdur. Məsələn, burada məndən əvvəl də fikir səsləndirildi ki, güya, hətta bəzən absurda yeri çıxırır ki, güya bu islahatları həyata keçirmək üçün lazımdır. Halbuki, bir mənalı şəkildə bütün hakimiyyət qolları İlham Əliyevin əlindədir. Bu parlamentə istənilən qanun layihəsi sözsüz qəbul olunur. İstənilən sərəncam verilə bilər. Nazirlər Komiteti bir mənalı şəkildə onun əlindədir. Bu islahatları keçirilməyə nə mani olur? O baxımdan da siyasi müxalifətin, irəli siz o mən bayaq dedim konstitusiyanın ruhuna ziddir bu dəyişikliklər, bu səsləndirilir. Konstitusiyamız bilirsiniz ki, Respublika idarəçilik hakimiyyətini təsbit edibdir. Hətta Respublikaçı idarə hakimiyyəti referendumda çıxarılıb dəyişdirilə bilməz. Konstitusiyanın bilirsiniz ki, dəyişdirilməsi mümkün olmayan, təsbit olunmuş indiki bu konstitusiyanın, demək, elə Heydər Əliyevin konstitusiyasını belə deyək ki, 14 hazırlanmış. Əsas məsələlərindən biri bir neçə maddə var ki, onlar referendumda çıxarıla bilməz. Respublika, demək, ideyaları, prinsiplərdir. Diqqət edin, mən elə bu yaxınlarda bir müşavirəyə baxdım, bunun əlamətləri göründü. Bizim bəzi müzakirələrdə də bu deyilirdi. Məsəl üçün, bu çox açıq şəkildə bu yaxınlarda bu Pambuq müşavirəsində çıxış edib başladılar ki, prezidentin hələ, demək ki, indi tələb olan oğlu bunun prezidentliyindən danışmağa başladılar. Bu, yəni, bunun bu adi avam, belə deyək, şəxslər ürəyindəki gətirirlər də ifadələrin bu güya yarınmaq üçün hakimiyyətə. Bu referendumdan sonra bu söhbət niyə çıxdı ortalığa? Və deməli, bu referendumun mahiyyəti deyilə bundan irəli gəlir. İki referendum keçirilmiş, bu hər şeyin bir məntiqi var. Birinci referendumda bilirsiniz ki, bu məclisin sədrliyindən alıb səlahiyyətlər, bu icra eləmək səlahiyyəti verildi
demək başnazirə, dərhal İlham Əliyev o dövrdə başnazir oldu, gəldi, sonra da prezident oldu. İkinci dəfə ki, dəyişikliyin, əsas dəyişikliyi nə idi? Yenə şəxsə hesablanmış dəyişiklik idi ki, bu məhdudiyyət götürüldü, o iki dəfədən artıq seçilməyə qoyulan məhdudiyyət götürüldü və üçüncü dəfə İlham Əliyev buna getdi. Ona görə də, yəni buradan da çıxan odur ki, bu referendumunda orada çox şeylər var, 29-30'a yaxın, 29 səhvələrimizdə dəyişikliyidir. Bəziləri redaktor xarakterlərdir, bəziləri hətta o müəyyən dəyişikliklərin belə durub müsbət kimi də vermək. Amma əsas mahiyyəti ondan ibarətdir ki, ölkədə bir ailənin hakimiyyəti, sistemi formalaşdırılır, təkrar edirəm, bu açıq görünür. Və söhbət əlbəttə ki, hər bir şəxs seçilə bilər. Yəni, istəyir hətta, misal üçün, bir ailədən prezident də seçilə bilər, başnazı da qoyula bilər. Amma bu şərtlə təkrar edirəm, azad, ədalətli bir xalqın özünün rəyini, iradəsini ifadə eləmək imkanı olsun. İndiki şəraitdə, indiki siyasi situasiyada isə bu, faktiki olaraq bir ailənin hakimiyyəti kimi qəbul olunur? Təkrar edirəm, bunu biz demədik ki, bunu prezidentin özünün şəkil çəkdirdiyi vətəndaşlar ifadə elədilər. Yəni bunu ki, və hətta yeri gəlmiş ki, onu təksib eləyən də olmadı. O baxımdan da yekunlaşdıram mən bu məsələni. O baxımdan da yəni bu cür dəyərləndirilir və şəxsən mənim insanlarımız bilirsiniz, istəyir savadından asılı olmayaraq, təhsilindən asılı olmayaraq, insanlarımız əlbəttə ki, hər şeyi ayırd edirlər, seçirlər. Bu onu göstərir ki, nəyə lazım oldu bu? Onu göstərir ki, deməli hakimiyyətin saxlanması üçün təhlükə var. Bu bir. Bunun etirafı oldu. İkincisi, bunu islahatlar vasitəsilə əvəz eləməyə əvəzinə, məsələn, bu cür repressiv bəzi dəyişikliklər gəldi, deyək ki, mən baxdım, deyək ki, istər bu mülkiyyət hüququ məhdudlaşdırılır, istər birləşmə hüququ məhdudlaşdırılır bu dəyişikliklərlə, istər deyək ki, insanların məhkəmə təminatı hüququnda müəyyən, demək, müsbət olmayan dəyişikliklərdir və s. O baxımdan da mən, amma bir şey de deyim ki, bu artıq elə proseslər başlayıb ki, mən qənaətimə görə 2011-2012-ci illərdə ciddi islahatlar üçün şans vardı. Ölkədə müəyyən hakimiyyətinin özünün yuxarıdan olan islahatlar vasitəsilə də dəyişikliklər üçün 2015-dəki seçkilər dövründə də belə bir imkan, axırıncı mənim fikrimcə cüzü də olsa imkan vardı, o imkanlar buraxılıbdı. Və bu cür, demək ki, konstitusiyada icra hakimiyyətinin rolunu və funksiyalarını möhkəmləndirməklə heç nəyə nail olmaq mümkün deyil. Bu yolla hakimiyyət saxlamaq mümkün deyil. Hakimiyyəti saxlamaq üçün nə eləmək lazımdır Azərbaycanda? Qarabağ məsələsində hansısa bir dəyişikliklərə nail olmaq lazımdır. Əhalinin sosial vəziyyətini pisləşməyə davam edir. Ən az onu indiki səviyyədə saxlamağa nail olmaq lazımdır. Bu sosial iqtisadi krizis ki gedir, bunu saxlamağa nail olmaqdır. Ölkədə banklar batır, maliyyə böhranı gedir, pensiyalar, əmək haqları öz dəyərini itirir, işsizlik çox böyük sürətlə artır. Bunun qarşısını almaq lazımdır. Siz inandırıram ki, bu istiqamətlərdə hansısa bir pozitiv müsbət dəyişikliklər olmasa, istəyirsiniz krallıq elan eləyin, padşahlıq elan eləyin. Vitse prezidenti biri yox, bir başqa yeni-yeni vəzifələr icad edib yazaq həmin konstitusiya bu yolla heç nəyin qarşısını almaq mümkün deyil və mən bunu demişəm, burada da təkrar edirəm. İndiki hakimiyyət, həqiqətən bu hakimiyyətdə olan şəxsləri sevənlər və özlərini sevənlər, öz yaxınlarını sevənlər düşünməlidirlər ki, bu cür məsuliyyətin altında qalmağa demək onların gücləri, iradələri çatırmı və bəlkə doğrudan, demək, normal bir şəkildə konstitusiya, bax bu dəyişdirilən, bəzi maddələri dəyişdirilən konstitusiyanın müddalarına uyğun olaraq ölkədə məsuliyyəti bütün vətəndaşların üzərinə, bütün Azərbaycan xalqının üzərinə, bütün hakimiyyətin üzərinə, bütün siyasi qüvvələrin üzərinə, bugün müxalifətdə olan, iqtidarda olan, bütün Azərbaycanın sağlam, deməli, düşüncəli millətin, ölkənin, dövlətin, demək, maraq və mənafələrinin özü üçün əziz tutan bütün insanlar arasında paylaşdıq, bu kritik vəziyyətdən çıxmağa cəhd edilmək lazımdır. Mənim fikrimcə, yəni, indiki dövrün, yoxsa bir daha təkrar edirəm, biz bu dəyişikliyin indi formal rəsmi imzanı Prezident İlham Əliyev qoyubdur. Amma kimlərsə bunu hazırlayıbdır, kimlərsə bunu təqdim edibdir, kimlərsə inandırıbdır ki, bu dəyişikliklərə belə bir ehtiyac vardır. Bu adamlar da ortalıqda yoxdur, təkrar edirəm. Və ona görə də bu baxımdan və heç ara qarışıb, necə deyərlər, Allah göstərməsin, mən xaosun tərəfdarı deyiləm. Arada indi o fikir səsləndi burada. Varı dövləti, pulu, xaricdəki vətəndaşlığı, iqamətgahı, villası olanlar qasıb çıxar gedəcəklər. Hər sənd ki, o cür haram yolla qazanılmış pulların axıracan kimlər tərəfindən cilc yeyilməsini heç kəs görməyibdir. O qandı, irindir. Yəni, onu axıra qədər heç kəs yeyə bilməz. Amma bu xaos olsa, bunun ağırlığı xalqın üzərindən düşəcəkdir.
vətəndaşın, sadə vətəndaşın üzərindən düşəcəkdir. Dövlətin əsasları təhlükə altında olacaqdır. Onu gördük ki, bizim də hamımız əlbəttə ki, indi danışırlar. Məsələn, mən bir mitikdə oldum. Dedilər ki, güya orada olanların bir çoxu ora gəlib ki, şəkil çəkdirib Avropaya geçsin. İndi fürsətdən istifadə edib deyirəm. Azərbaycanda bir çoxları, o cümlədən müxalifətdə olanların da elə böyük bir əksəriyyəti, heç də getmək fikrində deyirlər. Bu torpaq, bu vətən, bu ölkə, bu dövlət bizimdir və bizim nəsillərimizindir və onların nəsillərimizin də elə özümüzün və xalqın da maraq və mənafəyi uğrunda biz mübarizə aparmaqda davam edəcəyik. Hafiz bəy, mən diqqətli seçməyi istəyirəm ki, başqa əlavələrə yox. Sadəcə vitse prezidenti postuna, bu vitse prezidenti institutunun yaradılmasına. Bu məsələ ilə özdə başqa xarici ölkələrdə vitse prezidenti institutu, o da seçicilərdə prezidentin adı ilə yanaşı yazılır və xalq ona səs verir. Amma bizdə birbaşa təyinatdır. Bu məsələ sizin münasibətinizdədir. Bu məsələdə bütün hakimiyyət sanki bütün hər şeyi öz əlinə cəmləmək və bu barədə. Mən birinci ondan başlamaq istəyirəm ki, hörmətli Pənah bəy o fikrimdən ki, hər şey prezident. Bax, mən həmişə dediyim bu olubdur ki, sizin sualınıza cavab verəcəm. Bütün ölkədə nə qədər negativ hallar var, hamısını prezidentin əyağına yazırlar. Onda sual olunur, bu qədər hökumət üzvləri nədən ötəridir? Görürsünüz ki, bütün ölkədə belə deyək, ən yolda maşın xarab olur, deyirlər prezident ara baxır. Həkim gedir sağlam qıçanı qoyub, belə xəstə qıçanı qoyub, sağlam qıçanı kəsir, deyirlər prezident ara baxır. Məsələn, biri gedib xulqanlıq eləyir, deyir prezidentə, bəs onda bu qurumlar hara baxır? Onda nəyə lazımdır? İcazə olursunuz, sizin sualınızı cavab verim. Məsələn, bunu sadəcə də indi bu. Paləmək baxın. Məsələn, niyə cavabdə olmalı deyil? Məsələn, indiki baş nazir Rəsizadə Heydər Əliyevin qadrıdır. Bəli. Baş prokuror Heydər Əliyevin dövründə də baş prokuror idi. Daxili İşlər Naziri, demək, Heydər Əliyevin dövründə də baş nazir idi. Yeganə İlham Əliyevin gətirdiyi hüquq mühafizə orqanlarının mühüm vəzifəsi Eldar Mahmudov idi. Hansı bir situasiya yaranır? İndi buna cavab verilməli deyil. Məsələn, mən eşidirdim, bu Cahangir nədir onun adı? Hacıyev. O deyil ki, onu hakim elədir, eləmək də lazımdır. Yəni, cavab verilməli hər kəs öz cinayətinə görə. Ki, oğluna nə verib, qızına nə verib, mühafizəçinin adına çatdı. O bağırırdı ki, bəs bu milyardları mənlə nə soruşmuşdur? Mən sizlə Pənah bəy, tamamilə şəhərdə. Milyardları soruşan yoxdur. Şəhərdə indi o elədiyi cinayətlərə görə basıb, bağlayıb elə göndərməklə deyir ki, bu zədə. Bu şeyləri cavab deyil, yəni, ölkənin yəsi var da, belə deyil ki, hakimiyyətin öz adamların dediyi kimi. Təbii. Məsuliyyət daşımalıdır, əlbəttə ki, burada nə var? Bilirsən nə var, Pənah bəy, bilirsən hər şeyi prezidentin ətrafında elə bir qüvvələr cəmləşib ki, məsələn, sizin bu birinci mən razı deyiləm ki, bütün hər şeyə prezident cavab verməlidir. Bu qətiyyən düzgün deyil, ona görə ki, bütün qurumlar var, bu qurumlar zəhmət çəksə, nətər ki, millətin o qanını zəli kimi sorurlar, pulları yığırlar, axşam evə gedəndə əllərində sumka getməsi arvadları evə buraxmırlar, zəhmət çəksin, elə də cavab versinlər. Bu bir, heç prezident gedib hamısının bunu yerinə cavab verənməz. İkinci bir məsələ, Pənah bəy onu çox yerində qeyd elədi. Təsəvvür edin, Sabirabadda pambıq müşavirəsi keçirir. Prezidenti istəməyən məmurlar, hansı ki, bugün Azərbaycanda prezidentə oppozisiya belə müxalif olan qüvvələr deyirlər ki, prezident bu dəyişiklik eləyir ki, evladını gətsin. Bunu təsdiq elətdirməkdən ötəri müxalifətin fikrini canlandırmaqdan ötəri. Prezidentin ətrafında prezidentə xəyanət edən qüvvələr bunu müşavirədə bir qadının adımla dedirdilər və onu da sosial şəbəkələrdə yayırlar ki, ki, Hafiz Hacıyevin anasıdır. Bilsən, bu lazımdır mı? Lazım deyil. Axı, prezident bunu qəti deməyibdir. Deməli, bunu prezidentə xəyanət edən insanlardır. Bunu deyir. Mən bu baxımdan deyirəm ki, bütün prezident, məsələn, prezident səlahiyyətləri azdır, bu məsələləri həll edə bilmir. İndi prezidentə səlahiyyət verək, vitsə prezidentlik postu yaransın, hökumətin, belə deyək, axsaq məmurları var, rüşvət qoyur, bunları hamısını, başını əzməkdən ötər, qoy səlahiyyətlər olsun, görək nə olur, bir ayında bunu gözləyək. Amma o, siz dediyiniz ikinci bir məsələdir ki, prezidentlik postunu vitsə prezidentlər seçilər vasitəsi olur. Təbii, mən də prezident seçiləndə 3 dəfə iştirak eləmişəm. Prezident olmaq arzusundayam, özü də ki, indiki bu məmurların 99.9%-ına biz savadlıyıq və biz qabiliyyətliyik, vətənə bağlıyıq və işlədiyimiz dövrdə, elçi bəy hakimiyyət dövründə, nazir işlədiyim dövrdə 55-dən qara kül vermişəm. Mən dəfələrlə demişəm ki, biz vəzifə üçün ölmürük, biz millətə xidmətdən ötəri ölürük. Mən deyirəm ki, əkişlər, Azərbaycanda gətirin ən axsiyan, ən ağrıyan yeri verin bizə. Sonra biz də bunu yerinə yetirəməyəndə camada deyik, bax görürsünüz, xalq cəbhəsindən və yaxud da ki, müsavatdan və yaxud da ki, Basir Müsavat Hacı sədrini qoyduq
bu sahəni verdik. Bunlar da bax bunu bacarmadı. Onda biz daha çox qınaq obyektinə tuşələ bilərik. Bunlar o dairəyə kimi qoymaq istəmirlər. Bax burada da bütün günahı hamısını prezidentin üzərində cəmləşir. Mən buradan qardaşımı özüm tutayım, cənab prezident. Sən nəyə görə bu kartoşka ilə soğanı tanımayanlara, bunun qızını əri Avropada, Amerikada sənin əleyhinə danışanları, bunun qaynatasını, bunun atasını niyə saxlayıb xalq arasında özünə mənfi imiş toplayırsan? Niyə? Sənə lazımdır bu. Rəhmətlik dədəmiz Heydər Əliyevin dalınca politburoya, meşoyla, telegrama vuranların hamısı bugün Azərbaycan hakimiyyətindədir. Bugün İlham Əliyevə nə qədər xəyanət edən adamlar var, hamısı İlham Əliyevin ətrafında cəmləşib. Ona görə də o vitse prezidentlik postları, bəli, seçki yolla olsaydı, əlbəttə ki, bizim də seçkilərdə fikrimizi belə dəyişsin, o bizə səs verənləri düzgün saysaydılar, əlbəttə ki, Hafiz Əliyev də orada vitse prezident olardı, birinci mavin olar, birinci vitse prezident olardı. O Pənah Hüseynov yenidən baş nazir ola bilərdi və millətə xidmət edirdi. Qoyuruq, biz xidmət eləmişik, bir ilin içində bizi qınıyırlar. 55 ton qara kürü verdim. Bu, nə oldu bu? Dəniz həmin dənizdir, balıq da həmin balıqdır, biraz da sayı artıqdır. Haradadır? Bu, xüsus adamların cibindədir. Bunu da deyəndə bizim hörmətli dostlarımız zəng edib bizi hədələyir. Niyə hədələyirsiniz? Nə iş görmüş, nə qəbahət eləmişik? Mən bu baxımdan deyirəm, prezident tək qalıbdır. Prezidentə kömək lazımdır. O, eyb yoxdur. Vitse prezidentlik bu seçki yolla olmalıydı, siz düz deyirsiniz. Amma indi olmuyubdur. Şans verir, prezident görəsin, bu görək, referendum keçirəndən sonra kimləri təyin edəcəkdir? Mən yenə təkrar edirəm, o üzümü tut deyirəm qardaşıma. Yenə Arturu, yenə ətrafında çox qocalar, hansısa ki, o dezantrantdan katibələrinə eylədilər, elə bilər, çördə də fransızlıqı gəlir, çördə fransızlıqı gəlmir, çördə aclığı gəlir, kabinetlər də o gəlir. Onları qoyacaqsa Azərbaycan xalqı batacaqdır, pis günə qalacaq, sizə bundan sonra 50 dənə referendum keçir, bunun heç bir əhəmiyyəti olmayacaq, hər şeyi kadr həll eləyir və istərdik ki, bu prezident indiki referendumdan sonra prezident seçkiləri keçirilsin. Orada yenidən biz də öz qüvvəmizi sınıyaq və prezident də prezident olsun, təzədən ətrafına yığdığı insanlar sağlam qüvvələr olsun. 30 il, 20 il nazir olmaq olar. Bunlar su deyir bir yerdə qalanda eylənir. Ona görə də bu referendumun elə bir əhəmiyyəti ondan mən bizə ona ümidliyəm ki, prezident məsələn də ətrafındakılar imkan vermir buna. Prezidentin özü deyir ki, köməkçiləri mənə düzgün məlumat vermir. Prezident özü mü dedi? Ona görə də vitse prezidentlər ona sadiq adamlar olmalıdır. Ona və ya yanan adamlar. Yoxsa ki, meşə ilə aparım, mən pul verim, vitse prezident olum, bu heç bir effekt vermişdir. Azərbaycan Respublikasının bugünkünə qədər olan qanunları və yaxud da Azərbaycan dövlətçiliyi mexanizm yoxdurmu ki, prezidentə olan xəyanətlərin prezident qarşısını alsın? Yəni bunun üçün mütləq referendum keçirilməlidirmi? Bilirsiniz necədir? Prezidentin kifayət qədər səlahiyyəti var, amma prezident çox humanist adamdır, demokrat adamdır. Prezident istəyir ki, hər şey mülayimçiliklə, müləyin belə deyək, dostluqla həll olunsun. Amma ətrafındakı el adamlar, məsələn, o günlər o mitingdə tutulanlara nə ehtiyac vardı 80 nəfərə? Ehtiyac yox idi. İcazə verib Hacı Bala, mitingdə cəmaat gedir. Onda geri Hacı Balanı bir gözü tutaydıq. Ki sən necə cəza verirsən? Deməli bunu eləyən kimlərdir? Prezidentin xəyanətən qüvvəri. Məsələn, prezident gedir Avropada, qərbdə müəyyən danışıqlar aparır, müəyyən rəlləşlərə nail olmaq istəyir. Elə prezident samolyotda oturan kimi 5-ci kolon sırası ya Azərbaycanda jurnalistə tuturlar, ya bir televiziyanı bağlayırlar, ya başqa. Məsələn, ANES televiziyasını bağlamanın əhəmiyyəti var idi. Nədir, nədir, Mehriban xanım ilin adamı eləmişlər. O prezidentə meyilli idi. İndi bunlar daxildəki o ikinci qüvvələr, prezidentə dirəniş göstərən qüvvələr imkan vermirlər ki, o televizor açılsın. Bax, budur məsələ. Prezidentə xəyanət budur. Xəyanət prezidentin gülləliyəsi deyirlər ki, onun axıranası var. Ona görə də prezidentin müstəsna səlahiyyətləri olmalıdır. Və yenə təkrar edirəm. İndiki o özünün köməkçiləri yox, özü deyir ki, köməkçiləri mənə düzgün məlumat vermir. Ona sadiq olan insanlar, bu millətə sadiq olan insanlar, milli qüruru olan insanlar orada oturmalıdır. Yoxsa ki, gedim oturum orada, mən yenə pul yığım, millət yenə acından qırılsın, kartoşka yenə qalsın çarlı çarxa, Lənkəran çayı dünən 70 qəpiydi, indi Azər Sumun eləyib 2 manata. Bunların axırı hara gedəcək? Ət 10 manatdır. Burada bilsən nətərdir, sadiqlik dövlətçilikdə çox böyük önəm daşır. Mən açıq deyim, mən bəy baş nazirdir. Bizim nə ixtiyarımız var idi gedib orada yalan danışaydıq. Ay qardaş, biz bu işlərin hamısını görəndə millət naminə, vətən naminə düşünüb eləyirdik. Da demirdik ki, görək burada nə qazanacaq. Amma indi elə deyir, indi deyir ki, görək nə qazanacaq ki, gedək bunların hamısı budur. Elə adamlar bunun vəzifədədir ki, İlham Əliyevə başdan ayağa həqarət yağdırırlar xalqın arasında. Heydər Əliyevə xəyanət edən insanlardır. Əyağını yerə döyən insanlar, Heydər Əliyevin hakimiyyətə gəlməsinə qarşı salan insanlar hamısı bugün hakimiyyətdədir. İlham Əliyevə nə qədər xəyanət edənlər var, Heydər Əliyevin xəyanət edənlər var, hakimiyyətə yerləşdiriblər. Millətə deyirlər ki, milləti sevən adamlar acından qırılır. Xəyanət edən adamlar hamısı üzdədir.
Bax, bunu aşırırlar millet. Millet deyir ki, mən niye prezidentin sadiq olmalıyım? Elə ki, mən də xəyanət ölüm, mən də elə axşam onda çamadan götürüm, pulları daşıyım aparım. Yani bax, bu formalaşdı. Ona göre de mən dediğim odur ki, referendumdan sonra prezidenti gəlsin, bütün xalqımız dəstəkləyək müxalifətdir. Biz de, mən də müxalifətim. Acında görürtə duruq da. Burada ne problem var, neyimiz var ki? Ona göre de hamımız dəstəkləyək Pənah bəy. Müəyyən etdik, qoy bir ilə gözləyək görək. Prezident bu ətrafındakı bu xişniklərdən nətər eləyir? Deyim, bir səlahiyyət istəmir, səlahiyyət verəyin. Millət səlahiyyət versin, bir ildə prezidentə möhlət verilsin ki, prezident bu ətrafındakı bu caniləri, quldurları, bu Azərbaycan xalqının canından bu zəlləri qutarsın. Yoxsa xalqın arasındayıq. Bizim rayon təşkilatları, Pənah bəy, sizi inandırım, bizə məlumatlar çatdırırlar ki, rayonlarda artıq cəmaat gedib o zibil yəşiyindən çörək yığır. Buna dözmək olmaz. İstəsən, biz nə olursun? Mənim buraya mı ağrır ki, bu millət niyə bu günə düşməlidir? Nədir, Heydər Əsədov geri 6 evillası olsun, varolusu da. Bu bir olsun, de, canı çıxsın. 1750 manat alırsan, nəyini alırsan bunu? Bax, bu referendum yaxşı cəhət odur ki, bunun səlahiyyəti olsun ki, bu köməkçilərindən də canı qutarsın, bunu Allahdan kömək. Bir köməkçilərə zəngili telefona cavab vermir. Nə oldu, günə yaxşıydı, bugün pisik. Bax, məsələ budur, prezidentə gəlin arxa olaq, kömək olaq, hər şeydə prezidentin bir tək adamın üstünə güləməyək. Ona görə də Pənah bəyin o fikrindən var, Sabirabadda nəyə ehtiyac var, sən bunu prezident arzulamadığı halda qərb də deyir ki, bir ailəyə vermək istəyir. Suraz müşavirədə çıxartdılar ki, ortaya gəlin beləyək. Deməli, müxalifət də deyir ki, prezident bunu istəyir. Azərbaycan hakimiyyətində sırası müxalif fikri, insanların fikrini təsdiq elədi, peçatı vurdu ki, bəli, həqiqətən də bu belədir. Bu, bundan böyük xəyanət ola bilər mi, Pənah bəy? Olmaz. Ona görə də mən prezidentin tərəfindəyəm, bu mənim qardaşımdır, axıra qədər onu müdafiə eləmişəm, eləyəcəm də. Amma mənim qardaşımdan xahişim odur ki, bu xişniklərdən, bunu alladanlara görə özünü bədbaxt eləməsin bu millətin içində. Bu belə olmaz. Axı, bu millət nələr danışır, küçələrdə biz bilirik. Ona görə də Pənah bəy, sizdən də xahişim odur ki, siz də bir dahi şəxsiyyət, siyasi ölkədə fikri belə dəyiş, formalaşdıran bir insansız və köməkli eləyən prezidentin arxa durağını görək nə olur. İndi o inciklərimizi qoyaq qırağa, o bizə belə deyək də negatif proseslərdə bizə baxılmayıbdır, nə olursa onlar qırağa qoyaq, prezidentin kömək elək görək bu ətrafından qutara bilir. Mən növbəsiz sual sizə belə verim. Azərbaycan mövcud qanunvericiliyinə görə prezidentə edilən xəyanət birbaşa Azərbaycan dövlətinə edilən xəyanət hesab olunur. Onda belə sual yaranır. Dövlətə edilən xəyanətin qarşısını almaq üçün Azərbaycan qanunvericiliyində elə bir mexanizm yoxdurmu? Yani biz... Burada ifadə olunan fikirlər siyasi münasibətdir. Buradan dərhal hüquqi nəticələrin çıxardılması kimi məncə qənaətə gəlmək lazım deyil. Amma mən bu fikrimi bir daha təkrar edirəm. Yəni, bu referendum əlbəttə ki, kardinal olaraq heç nəyi dəyişməyəcəkdir. Və bizim buna qarşı demək, çıxış eləməyimiz, müxaliflik eləməyimizin də səbəb ondan ibarətdir ki, çox böyük təəssüflə bunu fiks eləmək lazım gəlir ki, bu referendum artıq ölkədə bizim anlamımızda, bizim dünya görüş, fəlsəfi, siyasi, necə deyərlər, anlamımızda nəzərdə tutduğumuz istidadlı inkişaf yolunun, tərəqqi yolunun, demokratiya yolunun barədəki axırıncı gözləntilərin də üstündən bir iri xətt çəkdiyi və indiki hakimiyyətin və konkret olaraq bu hakimiyyətin birinci şəxsi olaraq İlham Əliyevin bu tipli islahatlara getmək istəməməsini təsbit elədi. Yəni, söhbət bundandır. Yoxsa bu referendum güya referendumdan əvvəl hansı vəziyyət vardı ki, məsələn, deyək ki, indi 7 ilə olacaq prezidentin səlahiyyəti, 7 ildən bir seçki olacaq. İndiki vəziyyət qalsın, istəyirsən ildə bir dənə seçki elə. Və yaxud bu cür parlamentin səlahiyyətləri deyək, buraxmaq imkanı yox idi prezidentin konstitusiyada, amma demək, normal parlament seçilməyəndən sonra orada siyasi müxalifət təmsil olunması üçün bərabər bir şərait olmayəndən sonra, legitim bir seçkilər, azad ədalət seçki olmayəndən sonra hansı səlahiyyət verirsən ver və yaxud onu məhdudlaşdır, elə bir ciddi əhəmiyyəti yoxdur. O baxımdan, mənim gəldiyim nəticə və mən möhkəm və qəti şəkildə əminəm ki, yaxın, bu uzun müddət qalmayacaqdır. Bu, elementar iqtisadi kriteriyaların təhlili, bir sıra proseslərin dinamikasının təhlili, elmi yolla, riyazi yolla hətta subut edir və göstərir ki, yaxın 2-3 ildə Azərbaycan dövləti çox ciddi bir kritik mərhələdən keçəcəkdir və təəssüf ki, bu krizis halları getdikcə dərinləşməkdə davam edir və özün kulminasiya nöqtəsinə yaxın 2-3 ildə çatacaqdır. İndi biraz əvvəl, biraz gecindir burada konkret təqvimlə demək doğru olmaz, amma bu yaxın bir neçə ildən söhbət gedir.
Sonralar ölkənin inkişafı üçün başqa şərait yarana bilər. Bu yaxın 2-3 il Qarabağ məsələsində də olduqca kritik bir mərhələdir. Məsələn, bizdə məlumat çox böyük ümidlər yaranmışdı cəmiyyətdə ki, müəyyən rayonların qaytarılması və s. İndi yenidən istər xaricdən konkret Rusiyanın özündən ciddi təzyiqlərin göstərilməsi barədə, yəni təzyiqlər o İskəndər raketlərinin paradda Yerevanda göstərilməsi ilə təzyiq edildi də. Ciddi təzyiqlər olması barədə məlumatlar gəlir ki, qeyri-bərabər bir sülhə məcbur edilsin Azərbaycan. Yəni belə bir şəraitdə bir daha təkrar edirəm, mənim fikrimcə xalq, Azərbaycan xalqı, Azərbaycanın siyasi qüvvələri, Azərbaycanın siyasi müxalifəti və Azərbaycan iqtidarındakı o cümlədən ölkənin taleyini və öz talelərini düşünən şəxslər həqiqətən bu vəziyyətdən çıxmaq üçün müəyyən addımlar atmalıdır. Mənim fikrimcə bu addımları atılacaqdır və Azərbaycan xalqı bu istiqamətdəki addımları müdafiə edəcək. Azərbaycanda dəyişikliklər labüddür. Biz çalışmalıyıq ki, bu dəyişikliklər demək müsbət istiqamətə mümkün qədər sarsıntısız, mümkün qədər zərərsiz, mümkün qədər partlayışsız demək həyata keçsin. Çox sağ olun, bizim vaxtımız sona çatır. Qonaqlarımıza təşəkkür edirik. Dəyərli izləyicilər, siz Kanal 13 internet televiziyasında sizin tribuna verilişini izlədiniz. Qonaqlarımız bir daha xatırlayıram. Xalq Partiyasının sədri Pənah Hüseyn və Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Təşəkkür edirik.